3 nömrəli test nümunəsi. Choose the correct sentence in present simple tense form. İndiki sadə zaman formasında düzgün cümləni seçin. Bu test nümunəsini etmək üçün abituriyentlərimiz indiki sadə zamanla bağlı biliklərə malik olmalıdır. Mübtəda xəbər uzlaşmasını bilməlidir. Eyni zamanda ismin cəm formaları ilə bağlı da bilikləri olmalıdır. A bəndinə diqqət edirək. Cats, it, mice. Bu yanlış cavabdır. Abituriyentlərimiz bilməlidirlər ki, mübtəda tək olduqda xəbər də tək olur. Feilin təkini bilmək üçün feilin sonuna s və es artırmaq gərəkir. Mübtəda cəm olduqda xəbər də cəm olmalıdır. Feilin cəmi isə feilin məsdər formasından to hissəciyini atdıqdan sonra qalan feilin to-suz məsdər forması olur. Gördüyümüz kimi cats ismi cəmdədir, amma it feilinin sonunda s artırılması onun təkliyindən xəbər verir. Mübtəda xəbər uzlaşması pozulur. Ona görə A bəndi yanlışdır. A sheep eats grass. Bu doğrudur. A sheep təkdədir və it feili s qəbul edərək təkdə işlənmişdir. C bəndi yanlışdır. Fish lives in water. Burada abituriyentlərimiz bilməlidirlər ki, a fish sözünün cəm forması fish olaraq işlənir. Ona görə cəmdə olan ismin xəbəri də cəm olmalıdır, amma feilin sonunda s artırılması onun təkliyini bildirir. C bəndi yanlışdır. D bəndi də səhv cavabdır. Deers live in the forest. Burada deers sözünün cəm forması səhv verilmişdir. Çünki a deer isminin cəm forması elə deer formasında qalacaqdır. S qəbul edə bilməz. Y bəndi yanlış cavabdır. Burada a child always asks questions cümləsi verilmişdir. A child sözü təkdədir. Ona görə də ismin təkdə olması, xəbərin də təkdə olmasını tələb edir. Xəbər təkdə olduqda s qəbul eləməlidir. Burada isə feil s qəbul eləmədiyi üçün yanlışdır. Deməli, doğru cavabımız B bəndidir.